YouTube kanalımıza abone olun. Gedəbəy rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi olub. Reportun Qərb Mərkəzinin məlumatına görə hadisə Zəhmət kəndində qeydə alınıb. Şəmkir rayon Çənlibel kənd sakini 1995-ci il təvəllüdlü Toxrul Əsədovun idarə etdiyi Mercedes markalı avtomobil ağaca çırpılıb. Ağır xəsarətlər alan sürücü hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırmalara başlanılıb.